اللهم صل على فاطمه و ابيها و بعلها و بنيها و سر المستودع فيها بعدد ما احاط به علمك. السلام عليك يا ابا عبد الله و على الارواح التي حلت بفنائك. عليك مني سلام الله ابدا ما بقيت و بقي الليل والنهار. ولا جعله الله آخر العهد مني لزيارتكم. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. سلام و عرض ادب بیرم تمام شبچه نورانی و جهانی و مقدسه حضرت زهرا سلام الله علیها نیز لینرنه بوجزدم شام غریبان امام هادی علیه السلامین همزا تسلیت ارز ایلرم مخصوصا زمانه امامزم بو گجه فوتروس پروگرامینن هممزن خدمت از دیوغ زنگلیون و تسلیت دیون آقا بقیت الله العظمه زمانه امامزم و زیارت الیون آقا با عبدالله حسین علیه السلامی گداخ اولین زائر سید و شهدا علیه السلام باقلی آخرم آقا با عبدالله حسین علیه السلامه. سلام علیکم عرض ادب بیرم محزازه کربلای معلادم بیرون سلام ورن آقا با عبدالله حسین علیه السلام. السلام علیک یا ابا عبدالله و علی روح لکی حلت بفنائک. علیکم اینی جمیعا سلام الله ابدا ما بقی تو و بقی اللین و النهار. ولا جعله الله آخر العهد مني لزيارتكم. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. السلام عليك يا أبا الفضل العباس. السلام عليك يا علي أصغر. گوشنه برم مامانون سلام بره. بله بیرون. سلام علیکم. و علیکم السلام. السلام علیکی و ابو عبدالله و علی الارواح التي حلت بفنائک. علیکم منی جمیعا سلام الله ابدا ما بقیت و بقی اللیل و النهار. ولا جعله الله آخر العهد منی لزیارتکم. السلام علی الحسین و علی علی ابن الحسین و علی اولاد الحسین و علی اصحاب الحسین. السلام علیک یا ابا الفضل العباس. السلام علیک یا علی اصغر. السلام علیک یا رقیه. السلام علیک یا امام حسن. امام حسن مجتبی. السلام علیک یا صاحب الزمان. اللهم عجل لولیک الفرج. اللهم عجل لولیک الفرج. التماس دعا گوشونه برم آقاموز دو سلام برم. بله بیرون. صلی الله علیک یا ابا عبدالله حسین. صلی الله علیک یا ابا عبدالله حسین. السلام علی الحسین و علی علی ابن حسین و علی اولاد حسین و علی اصحاب حسین. السلام علیک یا قمر بنی هاشم. السلام علیک یا باب الحوائج. السلام علیک امام هادی. السلام علیک امام حسن عسکری. عید شام غریبان امام حاضران عطاءالله اوشاقلاروزی واقعا تمامن باش سالوغه بیدی علی آروم است. الله زیارتسی قبول الاسین انشالله تزلق تام مشرف الاسز کربلای معلایه. سلام علیکم سسیز کربلای معلادم پخشلو بیرون سلام ورن آقا با عبدالله حسین علیه السلام. السلام علیکم. متاسفانه اساسلر قطع oldu انشالله که تزلق تام مشرف الله کربلای معلایه. سلام علیکم سسیز کربلای معلادم پخشلو بیرون سلام ورن آقا با عبدالله حسین علیه السلام و سقای کربلا از ابوالفضل علیه السلام. کماس دعامز با سلام علیکم کربزن زهر روح. بله بیرون سلام ورن آقا با عبدالله حسین علیه السلام. حسین و علی الارواح التي حلت بفنائک. علیک منی سلام الله ابدا ما بقيت وبقي الليل والنهار. ولا جعله الله نظر لك زيارتك.
təəssüfana əsasları qət oldu. İnşallah ki, tezliqca müşərrəf olallah Kərbəlayı Məhəlləyə. Salamun aleykum, səsiz Kərbəlayı Məhəllədən pəxş olu. Buyurun, salam verin Ağa Abu Abdillah Hüseyin aleyhissalamə. Salam aleykum. Və aleykum assalam. Assalam aleykum ya Hüseyin Məzlum, şəhid de Kərbələ. Assalam aleykum ya Axi Kəl Hüseyin. Əvəl Fəzəl Abbas, Bəvəl Həvayəc. Assalam aleykum uxtu Hüseyin, Hura Əz-Zeynə. Assalam aleykum cəmiyən rəhmətullah və bərəkat. Assalam aleykum ya Əvəl Fəzəl Abbas. Allahümə əccəl aleykum fərəc. İltimas edəm. Allah ziyarətçi qəbul eləsin. İnşallah tezliq can müşərrəf olasınız Kərbəlayı Məhəlləyə. Salamun aleykum. Səsiz Kərbəlayı Məhəllədən pəxş olu. Buyurun, salam verin Ağa Abu Abdillah Hüseyin əleyhissalamə və səqqay Kərbəla Əstəbul Fəz əleyhissalamə. Salamun aleykum. Təsliyyət deyirəm. Şəhadət 10-cu imam, İmam Hadinin şəhadətin Məhzər Ağa Əbu Abdillah Hüseyin və onun qeyrətli qardaşı Əbəl Fəzlə öz əvəzindən və anamın adından salam olsun İmam Hüseynə, salam olsun Səqqayi Kərbələ Əbəl Fəzlil Əbbasə, salam olsun Əshab Hüseynə və salam olsun Oğlad Hüseynə. Sizə mütün təşkilə minnətdarlığımı bildirirəm. İnşallah Ərbiyyən günü ziyarət qismət olar gəlir orada yaxından sizdən təşəkkür edirəm, hüzuri və həqiqi. Allah ziyarətçi qəbul eləsin. İnşallah tezliqca müşərrəf olasınız Kərbəlayı Məhəlləyə. Salamun aleykum. Səsiz Kərbəlayı Məhəllədən pəxş olu. Buyurun, salam verin Ağa Abu Abdillah Hüseyin aleyhissalamə. Salamun aleykum. Və aleykum salam. Salamun aleykum. Hüseyin. Ələ əvlad Əl-Hüseyin, Ələ əsab Əl-Hüseyin. Səlam olsun sənə, ya xanım Zəhrə. Səlam olsun sənə, ya İmam Əli. Səlam olsun sənə, ya Əbəl Fəzlə Abbas. Səlam olsun sənə, ya xanım Zəhrə. Səlam olsun sənə, ya xanım Rübqə, ya xanım Seçinə. Səlam olsun sənə, ya Əhdi sahibə zaman. 10-cu imamın vəfatın. Nə görə İmam Zaman ağaya təsbih ərbəyləyirəm. Allah İmam Zamana ağanın zöhrün təhlil eləsin inşallah. İnşallah, inşallah. Bismillahirrahmanirrahim. İnnə ətəynə qalqıbsə fəsəllini rəqqəvən hər innə şəniyəkə huar əftər. Sağ olun. Allah ziyarəti qəbul eləsin. İnşallah tezliqcə müşərrəf olasan Kərbəlayı Məhəlləyə və bu gözəllikdə Qurani Hərəm Əmirəl-Möminin əleyhissalamda oxuyasan. Salamun aleykum. Səsiz Kərbəlayı Məhəllədən pəxş olu. Buyurun, salam verin Ağa Abu Abdillah Hüseyin aleyhissalamə. Salamun aleykum və rəhmətullah və bərəkatuhu. Salam olsun sənə ya İmam Hüseyin. Salam olsun sənə, ya Həzrət Abbas. Ama bir müşkülümüz var, rədd-i məzalimlər üstümüzdədir. Rədd-i məzalimləri dəf eləməkdə bizlərə yardım eylə, kömək eylə, öz nəzərbi bizlərdən əskik eyləmə. Allahın salamı olsun bütün müsəlmanlara, imam-ı zamana. Rəhmət. Allah ziyarətçi qəbul eləsin. O cür ki, televizyonunuzda görürsünüz Kərbəla məmlu və cəmiyyətdir və ziyarət edirlər Ağa Abu Abdillah Hüseyin əleyhissalamı. İnşallah siz də orada olaydınız və yaxından ziyarət edirdiniz və bu gözəl təsliyyət dərzi, başsağlıqlazi və sələm nazi hərəm Ağa Abu Abdillah Hüseyin əleyhissalamda verəydiniz. Salamun aleykum. Səsiz Kərbəlayı Məhəllədən pəxş olu. Buyurun, salam verin Ağa Abu Abdillah Hüseyin əleyhissalamı. Selamun aleyk. Esselamun aleyk ya Ebu Abdillah. Esselamun aleyk ya Gamel Beni Hoşim. Esselamun aleyk ya Hanım Rüqeyye. Esselamun aleyk ya Hanım Zeynep. Esselamun aleyk ya Ebel Fez. Esselamun aleyk ya Hanım Fatime Zehra. Esselamun aleyk ya Seyyid Şuhada. Esselamun aleyk ya Şuhada Kerbela. Huda Hafiz. Allah ziyaretçi kabul eylesin. Tezliqca müşerref olasınız Kerbela-i Mahallaya.
Salam aleykum. Səsiz Kərbəlayı Məhəllədən pəxş olub. Buyurun, salam verin ağa Abu Abdullah Hüseyn Əl-İslamə və Səqqai Kərbəla Əstəbul Fəz Əl-İslamə. Ağa, salamun aleykum. Və aleykum əssalam. Əs-salam əleykə, ya Abu Abdullah. Əs-salam ələl-ərvahi ləti həllət bi fənaik. Əleykə minni səlamullahi əbədən ma bəqiyyət və bəqiyyəl leylu və nəhar. Və la cələllahu axirə l-əhədi minni li ziyarətikum. Əs-salamu ələl-Hüseyn və Aliyy ibnül-Hüseyn və əvladül-Hüseyn və əshabül-Hüseyn. Salam göndərirəm ağa Əbülfəzl əleyhissalama. Salam göndərirəm ağa Əmir-ül-Muminine. Salam göndərirəm Həsən-i Müctəba ağama. Salam göndərirəm ağa İmam-ı Zəmama. Ağa can qurban olum sənə zuhur elə, sənə təsiyyət göndərirəm. Babanın şəhadəti nasibəti ilə. Ağa tez zuhur elə. Ya Əbu Abdullah, səndən xahiş edirəm bu gecədə. Ağa məni dəvət elə, Ərbəyinə gəlim inşallah. Ağa sənə qurban olum, səni qəsəm verirəm xanım Fatimiyə Zəhra nənənin hörmətinə. Məni dəvət elə, Kərbəlaya gəlim. Ağa qurban olum sənə, qurban olum sənə. Təşəkkür edirəm ağa, təşəkkür edirəm. Allah ziyarəti qəbul eləsin. Salamun aleykum, səsiz Kərbəlayı Məhəllədən pəxş olub. Buyurun, salam verin ağa Abu Abdullah Hüseyn Əl-İslamə və Səqqai Kərbəla Əstəbul Fəz Əl-İslamə. Salamun aleykum, səsiz Kərbəlayı Məhəllədən pəxş olub. Buyurun, salam verin ağa Abu Abdullah Hüseyn Əl-İslamə. Salam aleyküm İmam Hüseyin. Salam aleyküm Abu Hazır Zəbbad aleyhisselam. İnşallah siz aciz bəndələrin istirhamına bu bimariyi koruna da tez milletlerin başından açırsın. Ve biz ki arzu ye ziyaret bu bilgiyesin sıfır cevaplarımızdır. Gözlükte bir suretin. İnşallah, inşallah. Salamun aleykum, səsiz Kərbəlayı Məhəllədən pəxş olub. Buyurun, salam verin ağa Abu Abdullah Hüseyn Əl-İslamə və Səqqai Kərbəla Əstəbul Fəz Əl-İslamə. Salam aleykum. السلام المسلم علي اليمين على أولاد المسلم على أسلام الجسام وقدم تشكيل إن شاء الله yolda rastına bizi kısmet olarak yakında müran ziyaret ileri hastasının bize burada yani müşkül onlara olanlar müşkül onlar bizim Allah'ımız var bizim Allah'ımız var bizim Allah'ımız var Hacatın zaten muhatetleri inşallah kâhın olur. Bizimki de onun içinde. Allah Allah imam zaman zuhru nazik eylesin. Allahümme azzeyni veliyye sensaret. Çok çok teşekkür ederim. Allah ziyaretçi kabul eylesin. Salamun aleykum, səsiz Kərbəlayı Məhəllədən pəxş olub. Buyurun, salam verin ağa Abu Abdullah Hüseyn Əl-İslamə və Səqqai Kərbəla Əstəbul Fəz Əl-İslamə. Assalamu aleykum ya evladı İmam Hüseyin. Assalamu aleykum ya şehid-i Kerbela. Assalamu aleykum ya hanım Fatime-i Zehra. Assalamu aleykum. Assalamu aleykum ya Resulullah. Assalamu aleykum ya Bülfes Abbas. Assalamu aleykum ya Ali Eskari. Assalamu aleykum ya Ali Ekber. Assalamu aleykum ya Qasım İbni Hasan. Assalamu aleykum ya Abdullah İbni Hasan. Assalamu aleykum ya Ahlil Beyt. Assalamu aleykum ya evladı Ahlil Beyt. Salam olsun Zəhra televiziyasına. Salam aleykum. Allah ziyarətçi qəbul eləsin. İnşallah tezliklə müşərrəf olasınız Kərbəlayı Məhəlləyə. Salamun aleykum. Səsiz Kərbəlayı Məhəllədən pəxş olub. Buyurun, salam verin ağa Abu Abdullah Hüseyn Əl-İslamə. Salam aleyküm ağa, akşamınız xeyir olsun. Aleyküm assalam. Assalamu aleyküm ya Abu Abdullah Hüseyin. Assalamu aleyküm ya Bab el-Havait, Ebu'l-Fazl ağa.
Allah ibadətlərimizi qəbul eləyə. Ağa, icazəsə inşallah bir tarz da salam hazırlayın. Əs-səlamu əleyke ya İmam Hüseyin, əs-səlamu əleyke ya Əbu Abdullah, əs-səlamu əleyke ya ananız xanım Fatimə-i Zəhra, əs-səlamu əleyke ya Əli Əsəd. Arzum odur ki, bizlər Rəbbimiz hər birimizi Kərbəla ziyarət etməyə çıxmək üçün inşallah. Əs-səlamu əleyke ya xanım Fatimə-i Zəhra, əs-səlamu əleyke ya İmam Hüseyin, əs-səlamu əleyke ya Əbu Abdullah, əs-səlamu əleyke ya Kərbəla Şəhidə. Mənim arzum budur ki, Allah ailəmizə can sağlığı versin. Bütün etdiyimiz dualar qəbul etsin. Amin. Amin ya Rabbi. Əs-səlamu əleyke ya xanım Fatimə Zəhrə, əs-səlamu əleyke ya Hüseyin, əs-səlamu əleyke ya Əli Əsğər. Mənim arzum odur ki, Allah hər kəsi Kərbəlaya ziyarət etməyə qismət etsin. Amin. İnşallah, inşallah. Amin, amin ya Rabbəl aləmin. İnşallah hamımız dəstə zəmi müşərrəf olasız Kərbəlay mahallaya. Salamun aleykum, səsiz Kərbəlay mahalladan pəxş olub. Buyurun, salam verin ağa Abu Abdullah Hüseyn aleyhisselamə. Salamun aleykum, səsiz Kərbəlay mahalladan pəxş olub. Buyurun, salam verin ağa Abu Abdullah Hüseyn aleyhisselamə. Salamun aleykum. Salam aleyküm ya İmam Hüseyin, salam aleyküm ya Ağam Abul Fazıl Abbas, salam aleyküm Xanım Fatıma-i Zəhra, salam aleyküm və 12 şüada, salam aleyküm Babu Havayi Abul Fazıl Abbas. Balalarımın müşkülü var ağa, müşkülümün həll olmasını istəyirəm. Arzum oranı ziyarət etməkdir. Təəssüfənə səsləri qət oldum. Salamun aleykum, səsiz Kərbəlay mahalladan pəxş olub. Buyurun, salam verin ağa Abu Abdullah Hüseyn aleyhisselamə və səqqai Kərbəla Əstəbul Fəz aleyhisselamə. Əs-səlamu aleyküm, əs-səlamu aleyküm, əs-səlamu aleyküm, əs-səlamu aleyküm, əs-səlamu aleyküm, əs-səlamu aleyküm, Peygamber Əhl-i Beytinə 14 məsuma 5 kimsəyinə salam olsun. Xanım Fatımə Zəhrəyə salam olsun. Əli Əsgərə, Cənab-ı Qasimə salam olsun. Bizdən salam olsun hamısına, Əhl-i Beytə. Allah ziyarətçi qəbul eləsin. İnşallah tezliqca müşərrəf olasınız Kərbəlay mahalləyə. Odur ki, televizyonunuzda görürsünüz, Samir Radı. Və müstəqim canlı surətdə Samirranı salıbdır. İnşallah ki, gün o gün olar. Hamımız müşərrəf olasınız və yaxından Samirranı və Sərdab-ı Müqəddəsi ziyarət eləyəsiniz. Və baş sağlığı verəsiniz Ağa Bəqiyyətillah ilə əzəmə. Yeriz boşdur. Kərbəlay məllə məmluvə cəmiyyətdir. Ziyarət elirlər. Əlhəmdülillah. İzdihamdır Kərbəlada hərəmi Ağa Abdullah Hüseyn aleyhisselam. Arzımız budur, Rəcəb ayında hamımız müşərrəf olasınız Kərbəlay mahallayəm. Salamun aleykum, səsiz Kərbəlay mahalladan pəxş olub. Buyurun, salam verin ağa Abu Abdullah Hüseyn aleyhisselamə. Əs-səlamu aleykum, axşamın xeyir olsun. Sağ olasın. Əs-səlamu aleykum, ya Əbu Abdullah. Əs-səlamu aleykum, ya Fatimətül Zəhra. Əs-səlamu aleykum, ya İbn Rəsulullah. Əs-səlamu aleykum, ya Səqqay, ya Əbəl-Fəz. Əs-səlamu aleyke Həsən-i Müstəba, əs-səlamu aleyke ya Bağlarımın adından, oğlumun, qızımın adından salam verirəm ağam Əbəl Fəzə. Əs-səlamu aleyküm ya sahibə zaman, əs-səlamu aleyküm ya Rəsulallah, əs-səlamu aleyküm ya 10-cu imamımız, əs-səlamu aleyküm ya 5 kimsə, əs-səlamu aleyküm ya 12 imam. Allah bizə də rəhmələ, mənim də balalarım müşkilişi var, çətinliyi var, çətinlikdən qutaran sənsən ya Allah, İmam Hüseyin xatirinə. İnşallah, minnətdaram sizə, bizə bu fürsəti yaratsız, sizə öz minnətdarımı bildirirəm. Sağ olun, geciniz xeyrə qalsın. Sağ olasınız, Allaha əmanət verdim.
سلام علیکم سسیز کربلای ملادن پخشلو بیرون سلام ورن آقا با عبدالله حسین علیه السلام و سکای کربلا هست ابو الفضل علیه السلام السلام علیک یا خانم زینب السلام علیک یا خانم رقیه السلام علیک یا خانم فاطمه زهرا السلام علیک یا ابل السلام علیک ای شهدای کربلا منم بام میتنم بزبا تو لیت خون تور خدا الله زیارت قبول لسن سلام علیکم سسیز چربلای مالادم پخشلو بیرون سلام ورن آقا با عبدالله حسین علیه السلام و سکای چربلا هست ابو الفضل علیه السلام سسیز جان صورت در چربلای مالادم پخشلو بیرونسوز بیزلری ده التماس دعا الیور آذربایجاندان زنگ الیروی Allah bizlərə yenə təkrarən qismət eləsin. Çox sağ olun. Rəcəb ayınız mübarək olsun. Çox sağ olun. Var olun. Allah ziyarət əzizi qəbul eləsin. Salamun aleykum. Səsiz Kərbəlayı Məllədən pəxş olub. Buyurun salam verin ağa Abu Abdullah Hüseyn əleyhissəlam. Assalamu aleykum Hüseyn və ala Ali ibn Hüseyn və ala evladı Hüseyn və ala ashabı Hüseyn. Sayın Şahada İmam Hüseyin Aleyhisselam'a salam olsun. Kerbala şehitlerine, Kerbala esirlerine salam olsun. İmam Hadi Aleyhisselam'ın, İmam Ali Nebi Aleyhisselam'ın vefatın nasibatıyla bütün İslam alemine baş sağlığı verilen Allah sizden razı olsun ki bu verişler teşkil edilsin. Sağ olun. Allah ziyaretinizi kabul eylesin. Əziz binəndələmiz, verilişimiz başa çatdı. İnşallah ki, sabahlamada bu saatda hamımızın xidmətizdə yox. İmam Hadi Əleyhisselamın şəhadət günüdür. İmam Hadi Əleyhisselam ziyarətinə arzım budur ki, sizlər də müşərrəf olasınız və Samirradə ağanın gözəl və mübarək hərəmin ziyarət eləyəsiniz. Ağa İmam Hadi Əleyhisselam Bir şiiyə buyurdu ki, gedin məni Kərbəlada dua eləyin. Ərz edir ki, ağa, siz də imamsınız, İmam Hüseyn Əleyhisselam da imamdır. Necə olur siz iltimas dualisiniz? Ağa buyurdu ki, Kərbəla xas yerdir. Allahın neçə yerdə duaları müstəcab olar. Biri də təhtül qubə babam İmam Hüseyn Əleyhisselamdır. İnşallah ki, hamımız Bu təhtül qubədə dua edirəm, Ağa İmam Hadi Əleyhisselamın sifarişine görə ki, tezlik can müşərrəf olasız Kərbəlayı Məllaya və Kərbəlayı Məllanın gözəllikların yaxından görəsiz və Ağanın yatan yeri Kərbəlayı Məllanı ziyarət eləyəsiz. Rəcəb ayı xassı Seyyidü Şəhədə Əleyhisselamdir, ziyarəti xassəsi var. Bu ziyarət xassələrdə əgər əliz canlı surətdə müstəqim çatmadı Kərbəlayı Məllaya, Futros proqramını unutmayın, hər gecə xidmətizdə yox, salam verin və özü zovvarı Seyyid-i Şəhədə Aleyhisselam yazdırın. Hamımız Allah'a tapşırdım, əssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.